Ötən ilin sonunda benzin və dizelin qiymətindəki məlum bağlaşma vətəndaşlar tərəfindən ciddi narazılıqla qarşılandı. Düzdür, Azərbaycan hökuməti məlum bağlaşmanın iqtisadi əsaslandırmasını versə də, bu işdə qərarın böyük ictimai dəstək şəraitində həyata keçirilməsi ilə müşahidə olunmadı. Bu isə təbiidir. Dünyanın bütün ölkələrində səbəbindən asılı olmayaraq bütün növ bağlaşmalar ictimai müqamətlə qarşılaşır, bütün bunlar öz yerində. Amma bağlaşma ilə bağlı diqqətləri çəkən və medianın diqqətinə yayılan olduqca ilginc məqam isə planlaşdırılan bağlaşma ilə bağlı hansısa gizli qüvvələrin əvvəlcə xəbər verməsidir. 2014-cü ildən başlayaraq bağlaşma dalğasının yenidən qayıdacağı haqda əndişələr vardı. Hər kəsdə belə bir şübhə vardır ki, yanacağın qiymətin bağlaşmasından sonra digər sahələrdə də mütləq qiymət artımları müşahidə olunacaq. Əslində, bunun iqtisadi əsaslandırması da var və bu baxımdan həmin narahatlıqları heç də əsasız hesab etmək doğru olmazdı. Çünki istənilən halda benzin və dizelin qiymətindəki son artımlar bütün növ məhsulların daşınma xərclərinə də öz təsirini göstərəcək ki, bu da total bahalaşmaya yol açacaq. Elə də oldu. Benzin bahalaşdı, bahalaşdı. Yumurta bahalaşdı, bahalaşdı. Çörəyə indidən yaşıl ışıq yandırıldı. Elə məhz bu gündə quru çayımız da bahalaşıb. Belə ki, Azərbaycanda quru çayın pərakəndə satış qiyməti də artıq od alov tutub yanır. Ticarət obyektlərində aparılan araşdırmalardan bəlli olub ki, qablaşdırılmış quru çayın qiyməti 10 qəpikdən 30 qəpik arası bahalaşıb. Əsas qiymət artımı isə yerli quru çay istehsalı ilə məşğul olan şirkətlər tərəfindən edilib. Azərçay, Final, Paşa, Beta, Çempion çaylarının 100 qramlığında 10 qəpik, 500 qramlığında isə 30 qəpik bahalaşma qeydə alınıb. Ticarət mərkəzlərində 100 qramı 90 qəpiyə alan, topdan satışı isə 83 qəpiyə olan çaylar 1 manata, 500 qramı 4 manat 30 qəpiyə, topdan satışı isə 4 manat 23 azyen olan quru çaylar isə mağazalarda 4 manat 60 qəpiyə satılır. Ticarət obyektlərinə bildiriblər ki, bağlaşma bir neçə gündür qeydə alınıb və qiymət artımı şirkətlər tərəfindən heç bir əsas gətirilmədən edilib. Növbəti şok. 2013-cü ilin dekabrın əvvəlində Azərbaycanın tarif şurası müəssisələri üçün təbii qazın topdan satışı üçün 1000 kub metr üçün 42 manatdan 80 manata dək artırıb. Qazın pərakəndə satış qiyməti 1000 kub metr üçün 100 manat təşkil edir. 2013-cü ildə Azərqaz istehsalat birliyi əhali qrupundan olan istehlakçılara 22 milyard kub metr qaz satıb. 2014-cü ilin yanvar 1-nə olan məlumata görə isə Azərbaycanın qaz operatorunun abonentlərinin sayı 1.647.906 nəfər təşkil edib. Abonentlərin ümumi sayından 1.628.076 əhali kateqoriyasının 19.830 abonent isə digər kateqoriyaların payına düşür. Baş verənlərə bağlı isə yalnız iki ehtimal həqiqətə daha yaxın görünür. Birinci ehtimala görə bütün bunlar hökumətin məqsəd yönlü fəaliyyətidir, yəni informasiyanı bilərək ictimailəşdirməklə bir növ cəmiyyətin nəbzini yoxluyor və buna uyğun olaraq da növbəti addımlar atırlar. Digər bir ehtimal isə ondan ibarətdir ki, hansısa məmur və məmurlar şəbəkəsi bu cür informasiyaları dövrəyə buraxmaqla müəyyən məqsədlərini həyata keçirməyə çalışırlar. Bu məqsədlərin konkret olaraq nədən ibarət olması haqda isə dəqiqinə siddi etmək mümkün deyil və ya asan deyil. Həmzə Məmmədli, Vizyon TV.